Salam, hər vaxtınız xeyir, gözəl pastel izləyiciləri. Mən Maksud Mahmudov, həmşəkimizin qarşınızdayım. Deməli, bu günləri yəqin ki, Azərbaycan televiziyasında hamınız gördünüz ki, Azərbaycanın prezidenti İlham Əliyev yenə minmişdi ağatın belinə. Çapırdı da bu nazirləri, məmurları, milli bayram başladı sərhəd qoşunlarına kimi. Gözəl. Mən buradan Azərbaycanın prezidenti İlham Əliyevə bir sual vermək istəyirəm. Ay İlham Əliyev, bilmirsən ki, sənin məmurlarının 99.9% hamısı korrupsiyoner dələduzdur. Güya siz bilmirsiniz ki, bunlar nə oyunlardan çıxırlar. Hə, gəlin indi mən biraz dağını davam edeyim. Dediniz ki, Elman Rüstəmi səhv eləmirəmsə 27 il erməni faşizminin altında olan torpaqlarımızı alandan sonra öz balasını, öz yeznəsini gizlətdi. Bunu mən deyirəm ha. Və indi orada bancad yaratmaq istəyir. Səhv eləmirəmsə sərhəd qoşunları Elçin Quliyev də orada mən nə bilim sərhəd zastavası yaratmaq istəyir. İlham Əliyev, neçə il vəzifədə olmaq olar? Nazirlər bizdən gəlib başlayaq. Elman Rüstəmov, Milli Bankın prezidenti, səhv eləmirəmsə, sədri də belə götürək. Başlı bir 25 ildir. O, Azərbaycan xalqını neynir fikirləşir? O, bugünkü gün öz cibini, öz mənafiyini düşünür. Əgər o, Azərbaycan xalqını fikirləşsəydi, oğlunu və yaxud qızının həyat yoldaşını göndərəydi də Qarabağa, göndərəydi də Şuşanın azad olunmasına, göndərəydi də Füzulinin azad olunmasına, göndərəydi Qubadlının, göndərəydi bu 7 aldığımız rayonların azad olunmasına. Niyə göndərmədi? Göndərməz axı onun nəyinə lazımdır? O ancaq hazırın nəzi, alınandan sonra güya orada bank açacaq, sərmayını oraya yatıştıracaq. Və bəli, yaxşı orada bir söz işlətdiniz ki, yenə hasarlayacaqlar, gəlib orada dincəlicəklər. Əgər siz bunları belə bilirsinizsə, onlar oranı hasarlayıb, özləri üçün istirahət mərkəzi yaradacaqlar. Niyə 25 ildir vəzifədədir? Niyə çıxarmırsan onları? Bunu da deyirsən, bunu da edirsən. Götürək Azal Cahangiri. Dəfələrlə özünüz demişsiniz ki, görən bu Azalda bu qədər pullar qoyurub, bu sərmayə gətirməyib, ancaq elə bir ucdan gedib. Əlbəttə ki, gətirmir. Qazelli şirkəti arvadına məxsusdur və bütün Bakının bütün obyektləri hamısı Cahangirindir. Onun nəyinə lazımdır? Qarabağ. Nə oldu, nə olmadı? Ona lazımdır orada obyekt tiksinlər. Eləcə də Elçin Quliyev. Vallah gülməlidir. Vallah deyirəm, bunlar hamısı gülməlidir. Nə vaxta kimi belə olacaq? Nə vaxta kimi 25 il, 22 il, 23 il vəzifədə olanlar olacaqlar? Nə vaxta kimi? Deməli, bunlar hamısı yaranıblar vəzifə üçün. Gedəndə də öz yerlərinə adam qoyacaqlar. Deyəndə də deyirlər ki, prezidentin oğlu prezident olandan sonra bankirin oğlu niyə bankir olmasın? Niyə görə Azalın oğlu Azal olmasın. Niyə görə də sərhədçinin oğlu sərhədçi olmasın? Bax, bundan başlayaq. Əlbəttə ki, Qarabağ dövründə hamısı balalarını gizlətdi. İndi hamısı can atır ki, arada orada tendirləri udmağa özümüz alaq, qoy pulları, büdcənin, Azərbaycanın, neftin gəlin pullarını yalanda orada tikintiyə görə bütün uçmuş əraziləri yaradmaq üçün sərmayını qoyur bizim evimizə gəlsin də. Qoy bizim balalar içsin də. Bax, bunlar bulardı. Siz gərək həmin bu Elman Rüstəmovları, həmin bu Cahangirləri Azərbaycanın aviasiyasının böyüyü, Azalın böyüyü, həmin bu sərhəd qoşunlarını indi yox, bir 10 il bundan qabaq gərək çıxardıyınız. Nə qədər ki, bunları işdən çıxarmamsınız, mən əminəm ki, sizin o ağatın belində sürüb bunları çapmağınıza. Boş şeydir, onlar bu qulaqdan alırlar, bu qulaqdan bıraxırlar.
Çünki niyə görə? Buradan tutulurlar dəstgahla. Tutdu bunu Dövlət Təhlükəsizliyi Xidməti, Korrupsiya İdarəsi, tutdu bunu Daxili İşlər Naziri. Bu yandan Ali Məhkəmə açıb buraxır. Deyirək ki, olan şeydir də. Hansı məmur, hansı tutulan nazir, hansı tutulan bu rüşvət üstündə, korrupsiya üstündə bir dövlət rəhbərlərindən götürək, dövlət məmurlarından hansı bir onun üstünlükdə oldu? Bir nəfəri. O da yazıq əl insanı. Qalanları 2 il, 3 il. Çünki niyə görə? Əli İnsanov heç kimin qabağında baş əymədi. Bunu mən deyəcəm. Mənlə bir Bayıl türməsində də olub, mənlə bir 13-cü cəzaçəkmə müəssisəsində də olub. Qalanları gəl bir sayaq. MTN çetesi tutuldular. Xırdaxuruşlar elə belə deyir, sel gələndə qabaqda çör-çöp aparır, dalda amma odunlar gəlir. Odunlar da bir görsən qırağda ilişib dayanır. Çör-çöpə verdilər 7-8 il, başa düşdü. Amma əsl qatı cinayətkarlar 2 il, 3 il çıxdılar bayrı. Ha, budur da. Biz bunu belə görmüşük də. İndiyənə kimi biz bugünkü günə kimi bu sizin prezident olduğunuz dövrdə 18-ci il gedir. Hansı nazir, hansı korrupsiyaya tutulan məmur polno cəzasını axırına kimi alıb. Amma yazıq bir dənə fağır, bir dənə cinayət eləyən kimi günə gün gedib cəzasını çəkir. Yəni ən böyük dələduz, ən böyük korrupsioner, ən böyük cinayətkar bugünkü gün hakimiyyətdə olan məmurlardır. Birini ikisini çıxmağının, qalanı hamısı. Niyə onlarla bacarmışsınız? Dünənləri yenə deyəm, yaxşı minmişdiniz ağatın belinə. Çapırdınız, buradan bura, oradan bura. Nə olsun? İldə bir kərəm çapırsınız, 3-4 gün yaxşı olur, qalanı yenə bunlar öz bildiyini eləyirlər. Elmar Rüstəmov neyini? Neyini Elmar Rüstəmov bu xalq üçün? Var da Milli Bank. Təzdən eşitdiyimə görə 450 milyona Milli Bank tikdirir. O 450 milyonu çox demirəm. Bir 3000-dən götürsə, gör nə qədər ailələrə verirsiniz, ailələr sevinərlər. Niyə lazımdır bu Milli Bank? Var da. Ya pul belə ağzı açıp aşıp tökülür ki, xəzinəni böyütmək lazımdır. Büdcədə o qədər pul var ki, daha sığışmır da, böyütmək lazımdır. Yox, yenə Elmar Rüstəmov kimi məmurlara çörək yemi, gəlir yemi. Ona görə, vallah ayıbdır. Deyəcəklər Maksud Mahmudov yenə başladı da. Nə başlayıram? Amillər, siz deyin. Mən başlayıram, mən düz demirəm, mən İlham Əliyevə yaltaqlanıram. Nəyini yaltaqlanıram? Deyirəm, o ağa atı minib çapma, vaxtı deyil. Bugünkü gün atı minib, həmin o nazirləri, hansı ki qoca qurtlar var, onlara bir pampers yox, üç pampers geyinməlidirlər. Onları çıxarmağa vaxtı gəldi, çatdı. Ha, buradan deyirsən, buradan danışırsan, özünüzü yığışdırın, belə eləyərəm, belə eləyərəm, belə eləyərəm. Hamısı deyir, ey İlham Əliyev dedi də, 3 gündən sonra yaddan çıxacaq. Bax, budur. Ona görə sizin məmurlar, nazirlər, icra başçıları, mən nə bilim, sərhəd qoşunlarından tutmuş hamısı, gözləyirlər ki, bir dənə Qarabağ o 7 torpağın alınan bölgələrinə başlasınlar tikintilərə zada. Əgər orada bir dənə iş adamı orada gedib təmiz tender udub, bax, bugünkü günü yadınızda saxlayın. Tender udub oranı abadlaşdırmaq üçün işə başlasa, mənim gözümə tüpürərsiz. Ya Abid Şərifov kimilər öz qohum-əqrəbələri üçün tender alacaqlar, saxladığı Nərgiz kimi qızlara Porsche-lər alıb bağışlayacaqlar. Hələ hansından danışar, hansından və yaxud köhnə Zakir Karalov düz oğlu kimlər? Akord adlı bir qəbiristanlıqda başdaşı düzəldən İlqarı götürdü qoydu akordu böyüyü. Akordu yedi dağıtdı bütün büdcəni götürdü çıxdı aradan. Getdi Afrikaya, Moskvada getdi, orada da atdı qaçdı getdi. İndi hara gedib, ora gedib.
Siz Zakir Karalavlara neynədiniz ki? Ay Azərbaycanın ağatın belində çapan İlham Əliyevi. Siz Zakir Karalova, həmin o şərəfsizə, həmin quldura və yaxud Ramiz Mehdiyevə və yaxud hansına deyək, hansına neynədiniz ki, bugünkü günü adı çəkilənlər, Elman Rüstəmovlar, Azal Cahangillər, həmin o Elçin Quliyevlərə neynəsiz? Bax, mənim sözüm bu. Səfəmsə, qoy bu izləyənlər, komentdə yazsınlar ki, Maksud Mahmudov, sən səfsən. Gecəyiz xeyri qalsın əzizləyicilər. Sağ olun.